Hayatımızda 2021-ci il 44 günlük böyük bir mübarizə və müharibənin şanlı qələbəsi ilə həyatımızda iz qoydu və həqiqətən də biz Narınc ailəsi olaraq bu dönəmlərdə bizim vətənimizin, balalarımızın, insanlarımızın xidmətində, keşiyində durduq, heç bir zaman bağlı olmadıq, dayanmadıq, durmadıq. Ön cəbhədə vuruşan kişilərimizin ailələrinə, özlərinə, balalarına psixoloji dəstəyi hər zaman əsirgəmədik. İstər maddi, istər mənəvi olaraq hər zaman onların yanında olduq. Bunu təkcə mən yox, böyük bir Narınc ailəsi olaraq elədik. Narınc ailəsi qadın kollektivindən ibarətdir və bizim qadınlarımız əsl Azərbaycan anası olaraq, qadını olaraq bu ağır günlərdə vətəninin yanında oldu. Çünki biz bilirik ki, müharibənin qalibiyyəti birinci olaraq ruh düşkünlüyü olmamalı, birinci olaraq tam qələbəyə və əzmə köklənməliyik və bu dönəmlərdə biz əlimizdən gələn dəstəyi əsirgəmədik və 44 günlük, yəni həqiqətən də bu çox qısa bir müddətdə əldə olunan böyük bir uğurumuz Qarabağlı artıq keçdi bizim bu ilimiz tarixə və bu şanlı qələbədən sonrakı müddətdə də Narınc ailəsi yolundan dönmədən davamlı şəkildə təmənnasız olaraq şəhid və qazi ailələrinə köməklik göstərdi, onun övladlarına, onun ailələrinə yardım elədi, psixoloji dəstək, logopedik, nitqi, autizm, istər zəka problemi, istər uşaqlarda depressiya, təbii ki, bu dönəmdə atasını itirən neçə bəli balalar və ailələrimiz oldu və hamısına indi də hal-hazırda bu günə kimi də davam edir onlara təmənnəsi olaraq köməyimizi edirik və bununla da mən mərkəzimdən qürur duyuram biz də Azərbaycan qadını olaraq bizə yaraşanı etdik həmişə onların yanında olduq bu mütəxəssislərimizə də hər birisinə təşəkkür edirəm və bizə dəstək olan təkcə mütəxəssislərimiz yox valideynlər, ana, özünü Azərbaycan hiss edən hər kəsə təşəkkür edirəm verdiyi dəstəyə görə əl-ələ və qalibiyyətimizin böyük uğuru bizim Azərbaycan Türk millətinin birliyi oldu. Nə yaxşı ki, Türkəm deyənə, nə yaxşı ki, Azərbaycanlıyam deyənə hər zaman bir yerdə olaq və buna görə də onlara kiçik bir təşəkkürnamə təqdim elədiyi bizim mərkəzin dəyərli mütəxəssislərinə ki, bu dönəmdə əl-ələ verib tam təmənnasız olaraq bu ağır gündə vətənin yanında oldular.